Vətəndaş Qərib Badov Baş Prokurorluq qarşısında etiraz aksiyası keçirib. Şikayetçi bildirir ki, Vahid Həşimov adlı şəxs ona məxsus obyekti ələ keçirib, muzlu qatil tutaraq onu öldürtmək istəyib. İbadovun sözlərinə görə məsələ ilə bağlı dəfələrlə Zakir Qaralova və Kamran Əliyevə müraciət etsə də cinayət işi başladılmayıb. Şikayetim ondan ibarətdir ki, mən artıq burada üçüncü dəfə də aksiya edirəm. Mən deməli güllələnmişəm baş dahiyəm mən. Cinayətin də 98-ci il fevral ayının 7-sində. Cinayətin də üstü açılıb. Daxili İşlər Nazirliyi tərəfindən bu cinayətin üstü tam açılıb. Deməli, Daxili İşlər Nazirliyi Ramil Usubovun şəxsi imzası ilə deməli, bu cinayət işi açılıb. Həşimov Vahid, Həşimovoğlunun deməli, cinayətkarlığı sübuta getirilib və təqdim olunub baş prokurorluğa. 2 ildən artıqdır gəlib gedirəm bura. Ondan qabaq 5 il gəlib gedmişəm Zakir Qaralov vaxtında. Məni ancaq ged gələ salıblar. Eldar Əhmədov məni qəbul eləyib, onun mavini Vüqar Nəsibov qəbul eləyib. Söz veriblər ki, işə baxılacaq. Ondan sonra deməli, hələ ki bir nəticə yoxdur. 2 ilə yaxındır deməli. İşim deməli 66-99 nömrəli cinayət işi. Ağır cinayətlərə dair istintaq idarəsindədir. Deməli, müstəntiq, baş müstəntiq Təbriz Məmmədyarovun sərəncamındadır. 2 ildə ancaq mənə yola verir. Ged, gəl, ged, gəl. Mənim tələbim ondan ibarətdir ki, bu işi məhkəməyə versinlər. Ancaq məhkəməyə vermirlər. Qarşı tərəfimdən burada deməli, aksiya elədiyimə görə, onlar məni götürüb məhkəməyə verdilər. Cinayətkar məni, deməli, həm məni deməli, güllələtdirib, həm mənim 531 min manatlıq əmlakı məlumdan alıb, həm də məni məhkəməyə verdilər ki, canları məndən qutarsın. Onun vəkili, vəkilində də o Həşimov... Siz kimi ittiham edirsiniz? Həşimov, Vahid Həşimovoğlu, Taxıl Məhsulları Kombinatının direktoru. Sifarişi o vermişdi, məni deməli, başnayımdan güllələtdirib məni. Çələmə deyib, güllə bədənimə daxil olub, bütün bədənimi, dodağım, zadım, dişlərimi, zadımı, damaqlarımı hamısını məhv eləyib, boğazım, hamısı pis gündədir. Mən öz haqqımı tələb eləyirəm. Deməli, qarşı tərəf məni deməli, məhkəməyə verdi, Sabunçu rayon məhkəməsinə, 3 ay məhkəməyə getdi, 5 dəfə, 6 dəfə məni ora çağırdılar. Deməli, may ayının 19-unda axırıncı məhkəmə oldu və məhkəməni mən utdum. Hakim də orada baxdı, gördü ki, bu terroristdir, bu cinayətkardır, hələ məni tutdurmaq istəyir. Ondan sonra Həşim Obayar məni çağırtdırdı və mənə dedi ki, gəl, mən sənə bunları təklif eləyirəm, onu təklif eləyirəm. Dedim mənə, sənin heç neyi lazım deyil. Sən məni həm güllələtdirmişsən, həm məni həm hakim əlimdən almışsan, həm məni sən təzədən tutdurmaq istəyirsən. Mən özüm səni, axıracan gedəcəm, məhkəməyə verəcəm səni. Mən deməli Mehriban xanımı da qəbul olmuşam. Fuad Ələsgərov da dedim mən gedib bir də Mehriban xanıma yoldaşımla birlikdə biz deməli Mehriban xanıma müraciət edəcəyik ki göstəriş versin bizim işimizə baxsınlar. O da dedi ged Mehriban xanım yox, sizə ged onun atasına şey eləyinə. Mənə dəxli yoxdur, heç kimlə mənim qorxum yoxdur. Hələ deməli nalayiq söyüşlər də söydü. Dedim mənə yoxdur, mən bir də aksiya eləyərəm, gəlib mənə sən tutdurarsan. Mən bütün hamısını açıb deyəcəm orada. Deməli, siz niyə cinayət işi başladığını 98-ci ildən bu yana? Cinayət işi bütün başladılıb. Cinayətin də üstü açıldı. Daxili İşlər Nazirliyi Ramil Usubov cinayətin üstünü açdı. Şəxsi imzası ilə Həşimov Vahidin bütün cinayət əməlləri tam sübuta getirildi və təqdim olundu baş prokurorluğa. O vaxt da baş prokuror Eldar Həsənov idi. O da Vahidin yaxın dostu. Deməli, həm də Sülabi Həsənov, Həşimov Vahidin yaxın qohumu Ədliyyə Naziri idi. 2000-ci ildə də oldu Ali Məhkəmənin sədri. Onlar müdaxilə elədilər və işi başqa cür fırlatdılar. Həşimov Vahid getdi, 3 il başqa statiyana yatdı ki, bu işləri örtbasır eləmək üçün. Bir, 2 ay bundan qabaq, deməli, baş prokurorun birinci mavini Esin Məmmədov məni qəbul elədi yoldaşımla birlikdə. Və söz verdi ki, biz sizin işinizə baxacaq, narahat olmayın. Deməli, baş prokuror bu dəqiqə Belarusiyadadır, o gələndən sonra ona da məruzə edəcəyəm mən. Sizin işə baxılacaq. Həm də deməli, Həşimov Vahid dəfələrlə deməli, bu cinayəti Səhiyyə Naziri, keçmiş Səhiyyə Naziri Əli İnsanovun oğlunun üstünə atıb ki, səni mən güllələtdirməmişəm, onun oğlu güllələtdirib, o Daxili İşlər Nazirliyində. Deməli, mən onun deməli, 2 dəfə, 3 dəfə bu sözü mənə deyib, mən onu 3-cü dəfə bu sözü deyəndə
Mən onu telefona yazıb diskə köçürmüşəm. Deməli Elçin Məmmədov da o diski məndən tələb elədi. Mən deməli onlara da təhvil vermişəm. O bu işlər biz araşdıracağıq, göndərəcəm. Deməli ağır cinayətlər dairəsində qidarəsi Sənan Paşayevin üstünə, çünki əsas o baxır mənim işimə. Qoy araşdırma aparsınlar. Ancaq indiyə nə zaman heç bir araşdırmalar mənə çağırmayıblar, dindirmirlər, ancaq çağırırlar, söz verirlər. Qəbula gedəcəyik, qoy sözümüzü deyək. Təbriz Məmmədiyarov da mən ona başa salıram ki, mən 2 ildir gəlib gedirəm bura, mən sənə 10 yaşındayım. Mən ağır yaralanmışam, mən yol gedəndə mənim başım gicəllənir, mən yıxılıram. Bu işin axırı olmalıdır. Sənə 10 yaşındayım mən, deyirəm sən həvalə ediblər bu işi, sən niyə görə? Bacarmırsan, çəkil qıraqda deyəndə. Sən bu işi görməlisən axı, həkim olmalıdır, həbs olunmalıdır və iş məhkəməyə verilməlidir. Təbriz Məmmədiyarov. Dəfələrlə Təbriz Məmmədiyarovun qəbulunda olmuşuq. Mənə qayıdıb deyir ki, mən sənə həbsə verərəm, məhkəməyə verərəm. Təbriz Məmmədiyarov nəyə görə, nə haqqa görə məni sən məhkəməyə verirsən? Cinayətkar qalıb kənarda, zərər çəkəni sən məhkəməyə verirsən, mənə hədə qorxu gəlirsən. Sabırsın rayon məhkəməsindən sonra, Sabırsın rayon məhkəməsindən sonra onlar məni deməli tutturmaq üçün təzədən apellyasiya məhkəməsinə verdilər. Apellyasiya məhkəməsi də işlə maraqlandı. Deməli, keçən ayın 15-də yenə mənim xeyrimə qərar qəbul olundu. Qərar qəbul ona baxmayaraq Həşim Abahid apellyasiya məhkəməsinə. Ondan sonra Həşim Abahid yenə mənə xahiş elədi, gəl oturaq söhbət eləyək, bəs gedib şikayət eləmə gələn. Gəl belə eləyək, hələ eləyək. Mən dedim ki, xeyr, sən mənə həm güllələtdirmisən, həm mənim əmlakımı, həm məni pis günə qoymuşsan, mənim ailəmi pis günə qoymuşsan. Bu iş mən axırasan gedəcəm, bu iş məhkəməyə verilməli, sən həbs olunmalısan. Burdan mənə verdin ama. Həşimov Vahid apellyasiya məhkəməsinə verdi. Apellyasiya məhkəməsi onun işinə baxmadı, onu rədd elədi. Gördü ki, o başdan ayağa cinayətkardır. Cinayətkar ola-ola ona baxmayaraq, yəni həyatsızcasına gör necə onu zərər çəkəni apellyasiya məhkəməsinə verib. Bu da Əli İnsanova qarşı onu şərhidir. Onun diskidir. Diskidir bu da. Əli İnsanovun diskidir, səs yazısıdır. Əlisin Məmmədova da təqdim eləmişik. Məhkəməyə də təqdim eləmişik. Bax, bu da diski. Əli İnsanovun oğlunu üstünə atırır, o sənə o güllələtdirib, Ramiz Nadirovu o öldürtdürüb və onun başqa cinayət əməlləri də var idi. Hətta onun bir cangüdəni var idi, Mansur adında. O, deməli, mənimlə rastlaşdı və mənə bildirdi ki, Həşim Vahid məni işdən çıxardıb. Bəs mən sənə bildirmək istəyirəm ki, səni o aradan götürmək üçün 20 milyon dollar xərci çıxıb. Aradan bir həftə 10 gün keçəndən sonra onu da deməli Nizami rayonunda Baxçıl Arenanın qarşısında güllələyib öldürdülər. Cavan oğlan idi, 3 ay 4 ayda evlənmişdi. Onu da güllələyib öldürdülər, məhv elədilər. O cinayət işi də deməli baş prokurorluğun ağır cinayətlərindədir. Heç bir cinayətin də üstünə açılmayıb da açmırlar. Mənim bu dəqiqə tələbim ondan ibarətdir ki, Həkim Vahidi, məhkəməyə cəmbəlib tutulmalıdır. Bütün cinayətin üstü də açılıb, cinayəti bugünə kimi gizlədirlər. Salam əleyküm. Əlavə sözlərim, hamısını mən dediyim, hamısını da özləri də yaxşı bilir. Dəfələrlə mən burada dəvət eləyiblər məni. Hələ ki, bir nəticə yoxdur. Bu işin axırı olmalıdır. Sizə gələ savallar. Sonu olmalıdır. Nə vaxta qədər gedməliyik burada? 2 ildir burada aksiya edirəm. 2 ildən başqa 5 ildir. Zakir Dağılayın vaxtından da biz... Yoldaşım şəhid başçıdır, veteran anasıdır. Bizə heç hörmət qoymurlar. Mən başa çıxmıram biz hansı dövlətdə yaşayırıq. Niyə hər zaman gəlmişsiniz, qəbul eləmişsiniz? Qəbul eləmişsiniz, nəticə yoxdur. Ocaq istintaq gedir, hazırda istintaq gedir. İstintaq gedir, istintaq bütün deyir, sizin materialları burada. Hamısı burada. Üstü hər şeyin açıq, nəyə istintaq gedir? Hər şey istintaq gedir. Gəlin, keçək qəbul edin. Hər şey açıq, aşkar. Gəlin. Oldu, normal. Qəbul edin, keçək.